Salam hörmətli valideynlər, bugünlər biz sizə yeni bir oyunumuzu təqdim edirik. Oyunumuzun adı Bubble Core oyunudur. Oyunumuz kartlardan, rəngli üzərlərdən və zəngdən ibarətdir. Oyunumuzun faydası şagirdlərdə diqqəti, zəkanı və riyazi bacarıqları inkişaf elətdirir. Bəs oyun necə oynanılır? Oyunu oynamaq üçün əvvəlcə zərləri əlimizə götürürük və zərləri atırıq və ədədləri kiçikdən böyüyə doğru düzürük. Ən kiçik ədədimiz 2, 6, 21 və 23. Biz bu kartların içərisindən elə seçməliyik ki, qırmızı rəngdə ki, daşımız burada qırmızı rəngli şarı göstərir. Yəni, ən kiçik şarımız qırmızı rəngdə olmalıdır. Sarı ondan biraz böyük, göy biraz böyük, yaşıl isə ən böyük daşımız olmalı, şarımız olmalıdır. Gəlin bu kartların içərisindən onu seçək. Ən kiçik, biz bu oyunu oynamağı sadələşdirmək üçün ən kiçik qırmızı olan şarları da götürə bilərik ki, əlimizə daha rahat seçə bilək. Yəni, qruplaşdıraraq bu oyunu daha sadə bir vəziyyətə gətirə bilərik. Baxın, ən kiçiyi qırmızı olanları seçək. Baxaq, var mı yenə? Aha, və bunların içərisindən biz seçə bilərik. Gəlin, bunları seçək və bunların içərisindən tez bir zamanda tapacaq. Baxaq, qırmızı, sarı biraz ondan böyük, mavi və ən böyüyü yaşlı rəngdə olan kartımız. Gördüyünüz kimi. Sarı ən kiçik, qırmızı ən kiçik, biraz ondan böyük sarı, biraz ondan böyük mavi və ən böyüyümüz yaşıl şar olmaqla kartımız budur.